Akşamınız xeyir, hörmətli tamaşaçılar, hörmətli seçicilər. Bugün Azərbaycanda qeyd etdiyimiz kimi tarixi bir gün idi. Azərbaycanda prezident seçkiləri keçirildi və bu prezident seçkilərinin keçirilməsinlə bağlı ilkin nəticələri mən istərdim sizin diqqətinizə çatdıram. Ümumilikdə seçicilərin fəallığı 76,73% olub. Yəni siyahımızda olan seçicilərdən 4.971.032 nəfəri seçkilərdə iştirak edibdi. Mən bu rəqəmi istərdim ki, 2018-ci ildə keçirilmiş prezident seçkilərində iştirak edən və nəticələrə görə 74,55% göstərici olan həmin seçkilərdəki iştirakçılarla müqayisə edəm. Bu vaxtı demək 3.962.116 nəfər iştirak etmişdi. Yəni bu seçkilərdə 76,73% iştirak etmiş, ötən seçkilərlə müqayisədə 1 milyondan artıq demək seçici iştirak etmişdi. Bu hesab edirəm ki, çox böyük fəallıq, çox böyük göstəricidir. Ona görə mən bunu istədim sizin ilkin diqqətinizə çatdırım. İndi hal-hazıra qədər 125 dairə üzrə ki, bizim nəticələrimizi biz çatdırırıq ictimaiyyətə. İlkin nəticələr Mərkəzi Seçki Komissiyasının monitoruna məntəqə seçki komissiyalarının nəticələri ki, daxil olur. Onunla bağlı demək biz indi sizə o nəticələri çatdıracaq. Hal-hazıra 6537 məntəqədən 3561-dən nəticələr daxil olubdur. Bu, ümumi məntəqələrimizin 54,47%-idir. Etibarlı hesab edilmiş səslərin sayı bütün bu məntəqələrdə, yəni hesabat verdiyimiz məntəqələri ki, nəzərə alsaq, orada etibarlı hesab edilmiş səslərin sayı 2.711.804 dördə bərabərdir. Və bu səslər, etibarlı səslər namizədlər arasında indi mən bölgünü çatdırmaq istərdim sizə. Əvvələ deyim ki, demək, lider namizəd Əliyev İlham Heydəroğludur. O, bu etibarlı səslərin 2.497.542-sini qazanmış. Yəni, ümumi səslərin, bu rəqəmin səslərin, yəni bu 54,47%-dən daxil olmuş nəticələrə uyğun səslərin 92,10%-ni toplamışdır. Digər namizətlər arasında səslər belə bölünmüşdür. Əliyev Fuad Ağasıoğlu 12.981, yəni 0,48%. Həsənquliyev Qüdrət Müzəffəroğlu 48.315, yəni 1,78%. Musayev Elşad Nəbioğlu 17.855 səs, yəni 0,66%. Mustafa Fazil Qəzənfəroğlu 53.986 səs, etibarlı səs, yəni 1,99%. Nurullayev Razi Qulaməlioğlu 21.406 səs, yəni 0,79%. Və nəhayət Oruc Zahid Məhərrəmoğlu 59.719 səs, yəni 2,20%. İndi bizə nəticələr məntəqələrdən daxil olmaqda davam edir. Hətta mən bu nəticələri sizə çatdıran müddətdə də kifayət qədər artıq məntəqələrdən nəticələr daxil olubdur. Və mən hesab edirəm ki, biz bugün, yaxın ki, bir saat yarımdan sonra, indiki bizim vaxtımız, bəlkə də daha tez, çünki artıq bilirsiniz ki, vaxt keçsə sürətlə daxil olur məntəqələrdən nəticələr. Və hesab edirəm ki, biz bu axşam artıq yəqin ki, 90%-ə yaxın məntəqələrdən, demək, ilkin nəticələri, 90%-dən artıq bizim məntəqələrimizdən daxil olan rəqəmlərə görə ilkin nəticələri səsləndirmək imkanımız olacaqdır. Bizim, demək, sizlə bir yerdə istəyirəm qərar alaq. Biz gözləyək həmən, demək, nəticələri, ilkin nəticələri elan edək, sonra bugünkü fəaliyyətimizə, fəaliyyətimizi sona çatmış sayaq, yoxsa onu saxlayaq səhər. Davam etdirək. Mən sizdən soruşuram. Bizim komissiya rəhbəri ilə əvvəlcə. Bugün yaxşıdır. Mən hesab edirəm ki, heç kim yorulmuyubdur. Biz elə bugün axşam məsələləri yekunlaşdıraq. Sabahdan dairələrin protokolları bizə daxil olacaqdır və bütün Mərkəzi Seçki Komissiyası əməkdaşları ciddi, demək,
işte olacaklar. Ona göre ben de eğer itiraz etmeseniz hesap ederim ki biz bugün bu neticeleri bir müddetten sonra ya tahminen 90% etrafında rakamlar elde edilenden sonra artık bir daha seslendirerek ki ümumi rakamlar ondan sonraki rakamlarla ki ilk rakamlar olacak daha uygun olsun ve artık biz de öyle hesap edelim ki bugünümüzü sizden bir yerde, kütle informasiya vasıtaları nümayenlerinden bir yerde ve bizim müşahidəçilər ve qonaqlarımızdan ki bir yerde onların hamısı bugün məntəqələri gəzmişdi ve bütün məntəqələrdən bizə prosesin məntəqələrin açılması da daxil olmaqla müşahidələr aparmışdılar. Sonra gün ərzində fəal müşahidələr aparırlarkən demək olar ki mübaliğəsiz bizə məlumatlar ki daxil olurdu onlardan ve kifayət qədəridir. Mərkəzi Seçki Komissiyasında bilirsiniz ki mən bütün gün burada Mərkəzi Seçki Komissiyasında müşahidələrin nəticəsində bağlı bizlə birbaşa kontaktda olublar. Onların hamısının fikri ondan ibarət idi ki, seçicilərin aktivliyi ümumiyyətlə belə çox görünməmiş bir səviyyədədir. Yəni bu hesab edirəm ki, çox gözəl bir göstəricidir ki, biz bilirsiniz ki, hamımız özümüz Azərbaycan vətəndaşları əmin idik ki, indiki Azərbaycan vətəndaşları çox böyük ruh yüksəkliyindən bu seçkilərə gedir. Çünki artık bu qələbələr özünü sözünü deyibdir. Ve onu benim için çok hoşudur onların her birinden eşitmek. Özde mübaliğəsiz deyə bilərəm ki, her biri deyirdi, xüsusi vurğulayırdı. Sonra aşağı seçki komissiyalarının peşekarlarını xüsusi vurğulayırdılar. İndi bizim komissiya sədrlərindən bir neçəsi məntəqələrin bağlanmasından sonra demək baş verən hadisələr protokolların tərtib olunmasını birbaşa müşahidə ediblər. Və mənə çox yüksək fikirlər bildirdilər ki, çox açıq şəkildə hamısı orada insanların qabağında sayılır. Əlbəttə, ola bilsin ki, bizim yenə deyirəm 6.537 məntəqəmiz var. Bunların hansındasa və özü də milyonlarla seçicilər iştirak ediblər, 10 minlərlə də komissiya üzvləri, 100 min ətrafında da müşahidəçilər və kütlə informasiya vasitələrinin də maşallah sayı kifayət qədərdir ki, onlar da bu sayı belə əhəmiyyətli dərəcədə onları da əlavə edəsək, demək dəyişərlər. Bunların iştirakından baş verən istənilən tədbir dünyanın istənilən ölkəsində qüsursuz keçə bilməz, mümkün deyil. Və biz sizdən hesab edirəm ki, bundan sonraki addımlarımız ondan ibarət olmalıdır ki, hansı qüsurları əgər olubsa onu ciddi şəkildə araşdıraq, seçki məcəlləsinin tələbinə uyğun olaraq müvafiq qərarlarımızı qəbul edək və artıq bu proseslərin uzanmasına, yersiz uzanması üçün hesab edirəm ki, bir məna qalmır. Əsas məsələ odur ki, Mərkəzi Seçki Komissiyasına daxil olan sənədlər, müraciətlər ətraflı, əsaslı araşdırılmalıdır və ancaq ondan sonra biz, demək, öz fikrimizi hesab edirəm ki, ictimaiyyətə çatdıracağıq, iclas keçirəcəyik və orada qərar qəbuləcəyik. Amma indi bizim növbəti bu axşam olan fəaliyyətimizdən sonra növbəti demək məlumat olacaqdır. Artıq sabah və biri gün Mərkəzi Seçki Komissiyasına daxil olan dairə seçki komissiyası protokolları əsasında ilkin nəticələr. Yəni onlar da ilkin nəticədir. Rəsmi nəticələr deyil. Amma seçki məcəlləsinin tələbi budur ki, demək dairə protokolları daxil olduqdan sonra biz hökmən həmin dairələrdə olan nəticələrə uyğun olan yekun nəticəni, yəni ilkin nəticəni ictimailəşdirməliyik ki, o addım atacağıq. Amma bütün bu müddətdə də biz Mərkəzi Seçki Komissiyasının o vəzifələri ki var, müraciətlər və dairə seçki komissiyasından daxil olan sənədlərin araşdırılması, hesab edirəm ki, onu da biz çox yüksək səviyyədə keçirəcəyik, həyata keçirəcəyik və kütlə informasiya vasitələrinin, maraqlı tərəflərin hamısının iştirakıyla onu çox şəffaf şəkildə biz ictimaiyyətə çatdıracağıq. Ona görə indi bu mərhələdə hesab edirəm ki, biz bundan kifayətlənə bilərik. Növbəti bir saat ya ola bilər, hətta bir saatdan da az olsun. Bu müddətdə biz növbəti demək, nəticələrimizi elan edərik. Əgər etiraz etməsəniz, elə sualları da onda verərsiniz. Yox, əgər indi suallar varsa, ona da biz hazırıq. Mərkəzi Seçki Komissiyası olaraq kimin sualları varsa, biz ona da cavab verərik. Amma məndə olan məlumata görə siz bugün kifayət qədər seçkiləri birbaşa müşahidə etmiş və özü də çox nüfuzlu, yəni peşəkar seçki mütəxəssislərindən, yəni komissiya sədrlərindən, dünyanın müxtəlif bölgələrindən gələn komissiya sədrlərindən, sonra
parlament nümayəndə heyətləri rəhbərlərindən birbaşa müsahibələr götürmüşsünüz və ictimaiyyəti bütün məsələlərlə, baş verən hadisələrlə çox peşəkarcasına siz də özünüzün imkanlarınız daxilində bizim əhali, Azərbaycan, birinci Azərbaycan ictimaiyyətini, ikinci də dünya ictimaiyyətinin maraqlanan tərəfləri Azərbaycanda baş verən hadisələrlə tanış etmişsiniz. Ona görə mən sizə minnətdarlığımı bildirirəm və birbaşa bu mərhələdə artıq gözləmirəm ki, siz birdən sual fikirləşib verərsiniz. Biz növbəti addıma qədər fikirləşiriz, o suallarınıza da ona cavab verərik. Sağ olun.